Hazırda biz Qaraçuxur qəsəbəsindəyik və bizim fəxrimiz, şəhidimiz Muxtar Qasımlının evindəyik. Hal-hazırda yanımda atası Əli dayı və qohumları, yaxınları, dostları yerləşib. Bizim şəhidimiz, fəxrimiz, Muxtar qardaşımız şəhid olmamışdan öncə də bizim fəxrimiz idi. Fitness üzrə Azərbaycan çempionu. Və bir tərəfdən valideyn acısı, digər tərəfdən təbii ki, valideynləri də övladımla fəxr eləyir. İstəyərdim atasının da fikirlərini alım. Allah onun cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Gün o gün olsun ki, Ali Baş Komandımız Şuşuya bayrağımızı sancsın. Yəqin ki, o vaxt biz dincələcəyik biraz. Bir balaca, ən çox istədiyimiz, şəxsən mənim istədiyim bu ola bilər. 7 gündür, bəlkə də mən, bu 7 gün məndən ötəri 1 saat olub. Elə bir ki, hələ ki yuxudayam, inanın. Çox gözəl idmançı idi, bilirsiniz, arzuları var idi. Yəqin ki, istədiyi bir qız olub, mən ona yanıram. Toy olmadı, nişan olmadı. Bu acılar həmişə bizimlə olacaq. Bunu unutmaq qeyri-mümkündür. Bilirsiniz, Muxtar uşaqlıqdan qeyri-adi uşaq olub. Qeyri-adi idi. Cəhdliyi var idi, dəcəlliyi var idi. Bax, üzbəyüz müəlliməsi var, üzbəyüz evdə yaşayır, həm qohumumuzdur. Birinci sinifdən 8-ci sinifə kimi müəlliməsi olub. İndi onun dedikləri yadıma düşür. Səhər-səhər hərdən ən çox heç kim olmur, bayraq çıxıram şəkilini görəndə atayam da, təbii ki, ağlamalısan, haykırmasan, ürəyin parçalanır. O da çıxır, müəllimənin qətbə müəllimədir adı. Görürəm, o da başlayır ağlamaq və sakitləşdirir məni. Deyir ki, hamını birinci sinifdə uşaqları yığırdım ki, kim nə olacaq, əlini qaldırsın, bu 5 yaşında gedib məktəbə. Hamıdan tez qışqırır, əlini qaldırır ki, mən əsgər olacaq, mən əsgər olacaq. Həqiqətən də elə idi. Səliqəli idi, disiplinli idi. İdmanı da ki, uşaqlıqdan sevirdim. Burada yanımızda idman məktəbi var, kickbox üzrə. Ora getdi, biraz futbola getdi. Ondan sonra da əskərlik, TTM gəldi. 3 ay hərbi təlim keçəndən sonra Bəyan Tərbiyəsi Akademiyasını qurtarmışdı. Təzədən bir də daha qalq, 9 ay. Ondan sonra yenidən evə dönəndən sonra da bu ən çox bu təmiz şəhər var idi, mühafizəsi işləyir. Sonra bu Azərqolda getdi, Azərqold şirkətlər qrupudur. Mən şəxsən təşəkkür eləmək istəyirəm Zakir müəllimə, sədrə. O qədər gözəl bir kollektivmiş ki, mən inana bilmirəm ki, abi, insan bu qədər sevilə bilərmişmi? Bax, həm təmiz şəhərdən, həm Azərqoldun özündən, bəlkə də dəfin günündən bu günə kimi hər gün buradadırlar. O kollektiv, elə kollektivlə qürur duymaq lazımdır. Da mən atayam, insanam. Bilirsiniz, o, bizə sadəcə diqqət, diqqət. Deyirsiniz, iş yoldaşları, dostları 7 gündə demək olar, hər gün buradadırlar. Hər gün, hər gün. Biz bunun şahidini olduq, həm oxuduğu 287 sayılı zəkalar liçeyində dünənlərim. Aygün xanımın özü gəlmiş, direktorun özü. Ona təşəkkür edirəm şəxsən. Gecə, baxıram da insanlarda ruh yüksəliyi o qədər yüksəkdir ki, belə baxıram, dəfinində bəlkə burada sizi inandırın, bəlkə 5000, 6000, bu küçələr bütün bağlıydı. Ümumiyyətlə, döyüşlər də birbaşa bizim üstünlüyümüzlə keçir, şükür Allaha. Muxtar qardaşımız kimi igidlərimiz orada döyüşürlər vətənimizin ərazi bütövlüyü uğrunda. Bu aralarda biz nəyin şahidi olduq ki, dövlətimizin birliyini, şəhidi qarşılamaq, hər yerdə bayraqlar. Bayraqlar ən önəmli şey odur. Bilirsiniz, həqiqətən də insanlarda o ruh yüksəliyini qaldırmaq çox böyük şeydir. Əsas məsələ odur. Ona görə insanlarda bir inam var, dövlətə qarşı bir sevgi var, həqiqətən. Məsələn, 10 il bundan qabaq belə deyil idi. Açıq demək lazımdır. 10 il qabaq belə deyil idi. Şəxsən məndən soruşsaydılar 10 il bundan qabaq, mən də o sözü deyərdim. Amma bir gün görürəm ki, yox, bir gün elə deyil idi.
Bizim də layihə olaraq məqsədimiz nədir? Bu cür igidləri hamı tanısın və hamının da burada əyləşənlərin, ümumiyyətlə, hər bir kəsin borcudur ki, bu insanları üzbəüz, bütün bu insanlar haqqında hər bir məlumatı olsun. Çünki onların hesabına biz bu dəqiqə oturmuşuq. Onların hesabına hal-hazırda ölkəmizdə, yəni hamı öz işinə məşğuldur, uşaqlar bağçaya gedir, məktəblər məktəbə gedir, amma onlar bu dəqiqə döyüşürlər. Və bu görüntüləri göstərməklə biz gələcək nəsilə də məlumatlar kifayə qədər ötürürük ki, yəni baxın, belə bir igidlər olub. 100% əminəm ki, indən sonra yetişən nəsil daha da vətənpərvər olacaq. Siz düz məsələyə toxundunuz ki, 10 il öncə bu belə deyildi. Biz türklərə baxırdıq, onların adi futbol oyunlarında dəstəyə komandası, adi şəhidin qarşılamağına baxırdıq. Biz fikirləşirik ki, yəni nə gözəldir də, bizdə təəssüflər ki, belə deyildi. Amma hal-hazırda biz... İndi bizdə onlardan yüksəkdir. Biz deyirsiniz. Bax, bu dəqiqənin oldu hal-hazırda, inanın ki, oradan yüksəkdir. Bilirsiniz, torpaqlar heç bir vaxt elə belə azad oluna bilməz. Şəhidlər mütləq olmalı. Azılar olacaq, amma az olsun. Ona görə də bu şəhid ataları, o qədər anaları onu ancaq çəkən bilə bilər. İnanın, ancaq onu, yoxsa belə ömrü boyu heç vaxt onu... Sıradan bir adam. Bir adam onu başa düşə bilməz. Onu fikirləşirəm ki, bunlar uca bir yerdədirlər, ona inanıram. Əmin olun ki, birincisi, övladımızı bu dəqiqə bütün Azərbaycan və dünya Azərbaycanları tanıyır və onunla fəxr edir. Bu ana kimi təbii ki, sizin oğlunuz böyük uğurlar olub, amma hal-hazırda isə bütün Azərbaycan fəxr edir ki, belə bir oğullar var. Könüllü şəkildə o həm Tovuz döyüşlərində və yazılmışdı, həm bu döyüşlərdə də Füzuli, Füzuli istiqamətində şəhid olub. Amma bir şey də yadında salın, bunun ən böyük şeyi manga komandir olub, şeydi, birinci hərbi qulluqda olanda. Demək, bunlar bu Ağdaş postuna ermənilər hüzum verədilər. Bu bir illik sulubaydı da. O təxsis olunandan sonra o il yarımlar qalmışdı orada. Demək, erməni kəşfiyyatı hücum olunanda orada elə bir əl qumbara satılmışdı, orada 3 nəfər şəhid olmuşdu. Təxsis olunandan sonra bu biraz əsəbi idi. Pastayan yatdığı yerdən durub qalxırdı. O da nədən əmələ gəlirdi? Hər 2 saat, 2 saat, nisim var, sən daha yaxınlaşsan. Sən də post olmuşsan da, qara döyüşlərdə. Karolda dururlar, o çətin bir məsələdir. Hə, sən də olmuşsan da, tembol siz daha yaxşı bilərsiniz. Hər il inanın ki, onların Qaxa, İlisuya gedirdi. Gedirdi, onlara qəbirlərini ziyarət edirdi. Yəni, bilsən, onda bir qeyri-adil dostluq, dosta sədaqat, vətənpərvərlik, ən önəmli şey də disiplin. İnanın ki, o qədər disiplinli adam idi ki, uşaq idi. Mən, bir insan 10 il sadəcə düyü ilə qidalana bilər. İdmansız idi, o bodybuilding-də Azərbaycan çempionu. Avropaya hazırlaşırdı. Deyirlər, Əli dayı, qurban olun. Buna mütləq bir ad verilməlidir. Məktəbinə, o, biz nə, hara gedək, neyniyək? Elə qalıram, deyirəm, nə deyim valla, mən onu siz bilərsiniz. O sizdən asılıdır. Mən özümdə bu qəsəbədə böyümüşəm də. 146-da oxumuşam. Hədə onda Muxtarı daha yaxşı. Bəli, bəli, tanıyırıq. Təbii ki, tanıyırıq. Muxtarı və dostlarımız da, ümumi dostlarımız da var. Təbii ki, bütün şəhidlərimiz yad olunur. Bütün şəhid. Allah cəmi onlara rəhmət eləsin. Cəmi. Şəhidlər heç vaxt biri-birindən ya generalı, ya əskəri, nə artıq orada deyil, nə, orada ham eynidir. Allahın məqamında o ham eynidir. Bu döyüşlərdə vətəndaşlarımızla mübarizə aparır, müharibə aparır. Kimin nəyə gücü çatdı ondan? Kimsə, məsələn, əskəridə deyil, hərbidə deyil, döyüşdə deyil, amma maddi yardım edir. Bax, dəfələr olmuş o döyüş bölgəsində çəkilişlə. Hamı əlindən gələn edir, kömək edir. Burada çox dövlətin birliyi görünür burada. Yaşına asıl olmayaraq hər bir kəs. Dünən saytlarda bir şey paylaşmışlar. Aqsaqqal kişidir, 180 manat sonuncu pulunu gətirib. Allah ona can sağlığı versin. Orada çəkmişlər ki, o aqsaqqalın əhqabları belə cırıqdı, köhnə əhqabları, amma pulunu bu nədən danışır? Yəni vətənpərvərlik ruhsuz, o qədər yüksəkdir, torpaq həsrəti. Bilirsiniz, ən dəyərli şey həyatda torpaqdır. Torpaqdır, torpaq həsrəti. Bu elə belə deyil, bizim torpaqdır, yəni bizim torpağı alıblar onlar. Ona görə biz öz torpağımızda vuruşuruq, ona görə cəsarətlə danışırıq. Biz heç kimi bizim başqasının torpağında heç vaxt gözümüz olmuyor. Mübarizə mahnısı.
mahnısı var. Qalx, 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 bəli, bəli. İnanın Allahım, ona bir tükür bəlizə oxuyurdu. Ben de danışdım özümlə tükürmü. Bir de gördüm, deyanır, deyir, İzmirə, məhbərindən nədir? Deyir, məhbərindən, sən bunu haradan tutdun bu sözü burada? İnanın ki, sözləri oxuya oxuya, o cümlələrdəki sözləri xırdalığına gedirdi. Hərdən indi, valla, görürdüm ki, gözləri də dolub və göz yaşları məndən gizlədi. Bax, Muxtar belə bir uşaq idi, belə bir oğlan idi. Hərdən tez-tez mənə deyirdi ki, demirəm, biraz zarafatçılı idi. Mən o birinci, mən deməzdim birinci, ikinci Qarabağ döyüşü. Birinci Qarabağ döyüşündə iştirak eləmişəm. Mən hər tez-tez mənə verdiyi sual edir, sınma döyüş olsa gedəcəksən. Deyir, belə bir zarafat, belə bir cür, belə hökümlü, komandir kimi. Deyirdim, gedəcəm də, gedəcəm, gedəcəm. Deyir, mən də gedəcəm, abla, mən də gedəcəm. İnan Allaha, özür özürəm ki, bəlkə də o qədər zarafatçılı idi ki, bir əqəli dayı deyirəm ki, bəlkə bir gün qabağıma çıxacaq, sınma inanmışdım mənim ölümümə. Bak, bu dərəcədə mən onun zarafatın elə bil ki, haradasa o arzu ilə dayanmışam. Çətindir, çətindir. Məni yandıran, bir ata kimi ən çox yandıran arzuları yarımçıq qaldı. Deyirdi ata, inan ki, sən dedi, mən səni bilirsən, yəni necə deyim, mənə heç sinə lazım deyil. Mən hər şeyi özüm qazanacağım. Həqiqi deyil idi. Ekonomculuydu. Bir gün patmanatını belə şeylədim, qəpiklər belə töküldü. İnan ki, bu da baxdım, 5 qəpiklər tak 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 düşüb, mən də tez yığdım, mən patmanatını yiyirəm, nəsə töküldü. Həm belə götürdüm, dedim, mən bunlar yığırsan, dedi, ayata, bunların qədrini bilmək lazımdır. Yığırsan, qəpik, qəpik manat olur. Sən qədrini bilmədin, da bu sözü mənə hərdən deyirdi. Vaxt ilə bunlar, maşınları da olub, yəni, bu, necə deyim, hər şeyləri olub, yəni, o qədər sən də deyən durum deyim bu. Demək, satmayan bunun bir o vətənpərvərlik var idi. Bax, imində bu torpaq həsrəti. Çox yaxşı uşaq idi. Ali bu, mənim nəvəmlə bu qonşuda biri var. Şuluqluq edir. Bu şahı yəni. Qonşudur, qonşudur. Nəvəmə deyirdi, zav ol, bu qarın nədir? Yəni bu bədən. Sən hələ uşaqsan. Boşalayım, onu tərbə vermək öyrədəcəm. Ayazı, qonşu, balodan. Zav ol, sən də deyirdi, idman aparacam bu. Hər bir istedad var idi uşağın daxil, hər bir, hər tərəfli, hərbiçi kimi, hərbiçi, bax, hərə bir tərəfdən tanıyır onu, hərbiçi kimi, zabi kimi. Yadında da babaya Əli dayı dedi, o TTM-də oxuduğu dövr mənə yadıma gəlir. Bir müddətdən sonra dedi ki, mənə oxusam, mənə Bakıda saxlayırlar, mən Bakıda niyə qalmalıyam? Təsəvvür edirsiniz, bu nə deməkdir? Mən deyir, Bakıda niyə qalmalıyam? Mən, hə, ona görə dağa getdi də. Həmin o bayaq dediyim mahnının sözlərini xırdalayan uşaq, Allah canını sağlasın, Bakıda da qulluq edən hərbiçilər bizim qardaşlarımızdır. Yəni bu döyüş bölgəsinə, torpağın üstündə xidmət eləmək istəyirəm, deyirdi Simran. Asfaltın deyir, üstündə xidmət eləmək asandır. Demək ki, Simran, bir dəqiqə, Gədəbəyin Qarabağlar kəndi, ən axırıncı Toskada, Ağdaş postu. İnan ki, 40 kilometr piyada gəlmişdi şimdi qarlar, 40 kilometri. Oradan gəlib veş aparırlar, qalxırlar yuxarıda. Əlləri inəydi oradan gələndə, Allah and olsun, qabar-qabar, odun qırmaqdan. Mən ona yanıram ki, bu uşaq o qədər əziyyət çəkmişdi ki. Bayan atası dediyi kimi, həqiqətən də qeyri-adi uşaq idi. Yəni, həmişə seçilir, tabi dayı olaraq mən bazım uşaqların həmişə bu, tamam başqa uşaq idi. Yəni bunun o vətənpərvərliyi, bunun torpağı sevməyi onu elə bir ki, ürəkdən həmin torpağa bayaq dostuda qalışdı. Bu torpağa bağlı bir olan idi. Valla bu nə deyim, bu öz torpaq uğrunda, bu Azərbaycan torpağının bütövlüyü uğrunda şəhid oldu. Bu şəhidliyi ilə həqiqətən biz də fəxr edirik ki, bizim belə uşağımız var. Bu şəhidliyi ilə də həm özünü uzatdı, həm bizim başımızı uzatdı ki, vətən uğrunda, torpaq uğrunda yetişə şəhid oldu. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah təala yəni bizə o günü göstərsin ki, bütün torpağımız alsın. Onda bayaq bilsin. Hardasa bir təsəlli taparaq, hardasa bir mənə bir balaca məsələsi yüngülləşərik ki, torpaq da oradan da alındı. Biz də layihə adından Muxtar qardaşımızın təbii ki, elədiyinin heç bir faizini eləmirik. Amma biz də çalışırıq ki, yəni o cür oğulları hamı tanısın. Yenə təşəkkür edirəm sizlərə, gəncliyə. Yəni bizim elə bilmədiyimizi, bax bu imində mənim oğlum, siz gənclər elədiniz. Fikirləşirəm ki, Muxtar kimi gənclərimiz 10 minlərlədir.
bu yüz minlərlə olsun, amma həqiqətən də mən istəyərdim ürəkli olsunlar. İnanıram ki, 27-sində həmin o uşaqların əksəriyyəti, o şəhid olanların 95-99% bəlkə elə uşaqlar olublar. Hamısı belə əcdaha kimi uşaqlar olublar. Apel şəhidlərində də elə uşaqlar oldu, indi də elə uşaqlar. Ona görə ki, ən ağır proses birinci döyüş əməliyyatında olur. Onda da mütləq itkilər olmalıdır. Sizə təşəkkür bildirirəm. Sağ olun.